Yeni tikili hündür mərtəbəli binalardan qrupumuza mayaq qurma xidməti ilə bağlı müraciət daxil olub. Hazırda əməkdaşımızla gəlmişik yerində baxış keçirməyə. Çünki şifahi olaraq biz müştəriyə məlumat vermişdik ki, 90 dərəcə yoxsa sadə. Demişdi ki, 90 dərəcə istəyirəm. 90 dərəcə olması üçün biz mütləq qaydada mənzilə baxış keçirilməliyik ki, bucaqların düz olması üçün. Burada mayaq qurma prosesimiz iki mərhəliyə bölünür. Sadə və mərkəzi kodla 90 dərəcə. Sadə budur ki, heç bir bucaq və dərəcə nəzərə alınmadan yalnız şaquli və üfüqi istiqaməti düz olmaq şərti ilə mayaqlar qurulur. Amma mərkəzi kodla 90 dərəcə tam fərqlidir. Koridora bir mərkəzi kod verilir, aks kodu verilir, o koddan bütün mayaqlar paylanılır. Yəni nəzərə alsaq həm şaquli, həm üfüqi, həm də bucaqları düz olmaq şərti ilə mayaqlar qurulur. Və bu prosesdən sonra yuxarıda tavanda heç bir materiallar ölçü fərqi ilə kəsilmir. Yerə vurulan taxtalardır, laminatdır, kermogranitdir, heç biri ölçü fərqi ilə kəsilmir. Nəzərə alsaq ki, suvaq prosesində ən çətin hissələrdən biri də mayaqların qurulmasıdır. Bundan sonra içərisinin doldurulmasını bizə də həvalə edə bilərsiniz, özünüz də doldura bilərsiniz. Mansar, püskürtmə köpüyü və yunizolyasiya, tavan və döşəmələrin üstü soyuq izolyasiyası, lazer və mərkəzi kodla mayaq qurma xidməti, standart və qeyri-standart mansarların yığılması, daxili təmir işləri, isti soyuq səssiz izolyasiya işləri, bu kimi xidmətlər 114 qrupun təcrübələri ustalar tərəfindən icra olunur. Ətraflı məlumat üçün səhifələrimizdə olan videolardan izləyə bilərsiniz.